Metropoliten İncə Sənət Muzeyinin 2-ci mərtəbəsindəyik. Qəbir rəsimlərinə baxırıq. Bunlar Qədim Palmira şəhərinə aiddilər. Günümüzdə bu şəhər Suriyadadır və səhranın kənarında oazistədir. Keçmişdə isə kervan yolunun üzərində idi. Roma imperiyası ilə Asiyanı bağlayırdı. Aralıq dənizini Mərkəzi Asiya və daha sonra Çinə bağlayan bu yola İpək yolu deyilirdi. Palmira 2015 və 2017-ci illərdə İşit tərəfindən işğal edilib. İşit bütün resursları səfərbər etmişdi. Palmiradakı bu əsərləri də medianın diqqətini özünə çəkmək üçün istifadə edirdilər. İşit 5 gün burada qaldı. Həmin vaxtda Abuş və müttəfiq orduları Suriyada onlara qarşı hərbi əməliyyatlar aparırdı. Bir çox Amerikalı və beynəlxalq arxeoloqlar İşidin Palmiraya getdiyini gördükdən sonra oranın qorunması üçün müraciətlər etməyə başladılar. Amma qarşılığında heç bir cavab almadılar. Heç kim oranı qorumaq istəmirdi. 21-ci əsrdə mirasların belə qorunduğu bir dövrdə belə bir hadisənin yaşanması utancvericidir. Əgər bir yer qoruna bilmirsə, onda onu dünya miras adlandırmaqın nə mənasısı var? Bu hadisəni ikiqat məğlubiyyət saymaq olar. Çünki İŞİD oraya girib şəhəri öz təbliğatları üçün istifadə edə bildi. Amma daha pis odur ki, şəhərdəki tarixi abidələrə bərpa olunmaz şəkildə zərər verildi. Aboş ordusu ya da İŞİD ordusu öz yollarını başqa tərəfdən salaraq Bu şəhəri qoruya bilərdilər. Müharibələr hətta 21-ci əsrdə belə mədəniyyətlərə dəyər vermir. Hökumətlər üçün keçmiş mədəniyyətlər önəmli deyil. Amma bu kimi tarixi miraslar insanların şəxsiyyətini formalaşdırır. Bu abidədən daha vacib bir şey düşünmək olmur. Bir mədəniyyət abidəsinə verilən zərərin insanlara necə təsir etdiyi hər zaman göz ard edilir. Necə də travmatikdir. Sadəcə şəxsi ölüm, işgəncə və ya miqrasiya qayiləri deyil, eyni zamanda sevimli yerlərin dağıdılmasıdır. Vətənlərinin bu kimi miraslarının dağıdılması ilə itirlər. Almirə şəhərinin xariciində qüllələrdəki məzarları bağlamaq üçün istifadə olunan 6 oyma daşa baxırıq. Bunlar minlərlə daşdan altısıdır və 18-ci əsrdən bəri toplanır. İşid sadəcə bu əsərləri dağıtmadı, eyni zamanda onları satıb satışlarından pul qazandı. Vəziyyətdən istifadə edib oranı soymuğa gedən insanlar oldu. İşid bu əsərləri neft dəyərində görürdü. Onlar fiqurativ mənası olmayan əsərlərin satılmasına icazə verirdilər və onlardan vergi tuturdular. Bəziləri o əsərləri İşiddən gizli şəkildə bazarda satırdı. Çox qarışıq vəziyyətdir. Bu qüllələrin taleyi çox faciəli oldu. 2015-ci ildə İşid onların hamısını, yəni 7-sini də bir-bir partlatdı. Bunların bəziləri nəşr olundu, bəziləri isə peykdən çəkilən şəkillərdən tapıldı. Arxeoloji cəmiyyətə ən çox sarsan hadisə isə orada uzun vaxtdır direktor işləyən insanın öldürülməsi idi. Bu adam bütün həyatını Palmirada kəsərləri anlamağa və qorumağa sərf etmiş Suriyalı arxeoloq Xalid Əsəd idi. Heç kim Palmiranı onun kimi bilmirdi. O, işi təhdidlərə baxmayaraq oranı tərk etmədi. Çox qorxunt şəkildə öldürülmüşdü. Hadisə bununla belə bitməsə də, arxeoloji cəmiyyətlər və Suriya xalqının özü tarixə əsərlərinin qorunması üçün işlər görməyə başladı. Qədim tarixi oradakı insanın ölümünə hörmət edərək necə bərpə edilə biləcəyi düşünülməyə başlandı. Asan bir iş deyildi. Beynəlxalq təşkilat UNESCO Palmira xalqının əvəzinə qərar verməməli. Suriya vətəndaş müharibəsindən və dağıntılardan öyrənmək lazımdır. Qədim hekayəni və dağıntı hekayəsini necə deyəcəyimizi bilməliyik. Gələcəkdə bu yer günümüzdə Nazi Almaniyasının qəddarlığından baxıb öyrənildiyi kimi baxılmalı, öyrənilməlidir. Ona görə də baş verən bu hadisəni diqqətli şəkildə deməliyik. Geri dönüb oranı heç nə olmamış kimi təmizləmək lazım deyil. İnsanların öyrənməsi üçün bu əhəmilidir.